Bakının Suraxanı rayonunda yerleşen Antalya restoranının sahibi və mühafizəçilərini döyən məşhur iş adamının oğluna hökm oxunub. Hökmə əsasən Samir Rızayevə 9 ay 26 gün müddətinə azadlığın məhdudlaşdırılması cəzası təyin edilib. Təqsirləndirilən şəxsin üzərinə cəza çəkdiyi müddətdə daimi yaşayış yerini hər gün saat 23:00-dan növbəti gün saat 7:00-dək tərk etməmək, elektron nəzarət vasitəsini gəzdirmək vəzifəsi qoyulub. Baş verən hadisə isə Suraxanı rayonu Hövsan qəsəbəsi Hövsan Türkən yolunda yerləşən Antalya restoranının çimərlik hissəsinə görə baş verib. Belə ki, həmin əraziyə 1998-ci ildə Suraxanı icra hakimiyyətinin sabiq başçısı olan sonralar uzun illər Bakı şəhər icra hakimiyyətinin başçısı olan Hacıbala Abutalıbovun 23 iyul 1998-ci il tarixli 12-21 sayılı sərəncamı ilə sahibkar Hacı Murat Rızayevə hədiyyə edilib. Hacıbala Abutalıbov bunun əvəzində sahibkardan Hövsan qəsəbəsindəki çimərliyin bir səsini abadlaşdırmağı xahiş edib. Sərəncamın qərar verilmiş hissəsinə əsasən Hövsan bağları sahəsinin şimal hissəsində dəniz kənarı sahədə olan torpağı abadlaşdırmaq və əhalinin rahatlığını təmin etmək üçün təqdim olunmuş cizgi əsasında təhkim olunub. Həmçinin sahədə kapital tikintinin aparılması qadağan edilib. Hacı Murat Rızayevə çimərlikdə göstərilən bütün xidmət növlərinin pulsuz olması tapşırılıb. İş adamı həmin ərazidə sahibkarlıq fəaliyyəti ilə məşğul olub. Ərazidə kafe, mağaza, o cümlədən turistlər üçün kiçik qayıqlar fəaliyyət göstərib. Hacıbala Abutalıbov icra başçısı vəzifəsindən getdikdən sonra qanuni təmsilçisi Qadir Mehdiyev olan Mars M çoxsahəli kommersiya firması tərəfindən Antalya restoranı tikilib. 2019-cu ildə həmin ərazidə olan obyektlər sökülərək restoranın ərazisinə daxil edilib. Bundan sonra Hacı Murat Rızayev ilə Mars M şirkəti arasında mübahisələr baş verib. Bakı Apellyasiya Məhkəməsinin qətnaməsi ilə Antalya restoranının qarşısındakı 200 kvadrat metrlik ərazidəki çimərlik sahəsi möhürlənməklə mübahisə tərəfinin istifadəsinə qadağa edilib. 20 avqust 2021-ci il tarixdə Hacı Murat Rızayevin vəfatından sonra şirkətin qeyri-rəsmi sahibi Qadir Mehdiyev sözü gedən ərazini məşhur iş adamından aldığı iddia edilir. Hacı Murat Rızayevin oğlu 1984-cü il təvəllüdlü Samir Rızayev ərazidə məhkəmənin qərarı pozularaq Qadir Mehdiyev tərəfindən iş aparıldığını görüb. O, qardaşları Zaur Rızayev və Əlif Ağa Rızayev ilə əraziyə gedərək Mars M şirkətinin sahibi Qadir Mehdiyev ilə mübahisə edib. Samir Rızayev əvvəllər hüquq mühafizə orqanlarında çalışmış və hazırda təqaüddə olan Qadir Mehdiyev və restoranın mühafizəçilərini döyüb. Bununla da məşhur iş adamının oğlu 2 gün həbsdə saxlandıqdan sonra barəsində Cinayət Məcəlləsinin 128 və 221.3-cü maddələri ilə cinayət işi açılıb və iş məhkəməyə göndərilib.